Qida təhlükəsizliyi agentliyi son zamanlar bitki mənşəli virusların yayılma təhlükəsi ilə bağlı açıqlama verib. Agentlik virusların yayılmasının qarşısının alınması, o cümlədən gələcəkdə bitkiçilik məhsullarının ixracı zamanı problemlərin yaşanmaması üçün saytcılara xəbərdarlıq edib. Bütün təsərrüfatlarda əkin səpin materialları və toxumlar virusa görə müayinə edilməlidir və qida təhlükəsizliyi agentliyi monitorinqlər, yoxlamalar zamanı bunun həmin təsərrüfatlardan tələb eləyəcək və hansı təsərrüfatlarda virus aşkarlanma halları müşahid edilsə, həmin təsərrüfatlarla bağlı çox ciddi tədbirlər görüləcək. O cümlədən hüquq mühafizə orqanlarına da bu haqqda məlumatlar veriləcək.